Tofiq, bir anlıq təsəvvür et ki, Xəzərin sahilindəsən, o dalğalar sahilə çırpılar, qağayların səsləri. İndi biz bugün bir səndə nə deyəcəyik? Onu elə yaşamaq imkanı malikik, beləcə çatmaz deyil. Söhbətimiz şah dilidən gedəcək. İndi bəlkə də bir çoxları bilmir ki, bu şah dili nədir? Çox gözəl bir, sadə bir izahını söyləyək sizə. Xəritədə Azərbaycan qartal şəklini alır və məsəl qartalın dindiyi, yəni Azərbaycanın ən şərq nöqtəsi və şah dili adlanır, biz bu barədə sizə bəhs edəcəyik sujetimizdə. Əslində, sənin dediyin o poetik bənzətməni biz bulvarda da yaşaya bilərik, məsəl bulvarla. Amma o bulvar effektini daha çox şah dilidən alsaq, o şah dilidən həmin o mənzərəni görsək, bu daha maraqlı ola bilər. Çünki şah dili həm gözəl mənzərəsi var, ora turistlər də gəlir, orada şəkillər çəkdirirlər, orada həmin o uçan quşların səsi və görünüş də ecazkardır. Gəlin, ora bir tual səyahət edək. Sahilə cuman mavi dalğaların səsi, onlara meydan oxuyan quşlar, küləyin yüngül nəfəsi, bəşəriyyətlə təbiətin incə birgə yaşayışını xatırladan o duyğu. Abşeron Milli Parkından şah dilindən görünən o üfüq insanı özünə çəkir sanki. Ölkəmizin ən ucqar şərq nöqtəsi, xəritədəki həmin o qartalın dimdiyi adlandırdığımız şah dilindəyik. Bu açıq dənizdən yönələn füsünkar mənzərə Xəzər sahillərinin heç bir nöqtəsində bu qədər heyrətamiz görünmür. Quru ilə dənizin kəsişdiyi şah dili nə ilə məşhurdur və turizm potensialı necədir? Elə ilk baxışda Milli Parkın ərazisində qamışlıqlarda yuva quran quşlar dəyir gözümüzə. Onları ürkütməmək üçün səssiz müşahidə aparmaq qərarına gəldik. Yarımadanın ətrafı dənizlə əhatə olunmuşdu ki, burada da əlverişli deməli şəraitin olması, həm yem şəraitinin olması, həm də təhlükəsiz sahələr olduğuna görə və möhkəm səmərəli şəkildə qorunduğuna görə bu ərazilərdə deməli 10 minlərlə dəniz quşlarına rast gəlmək olur. Quşların müşahidəsi üçün ən əlverişli dövr qışlama dövrüdür. Bu, yalnız fevral ayına qədər davam edir. Bu səbəbdən hazırda yalnız ərazini tərk etməyən quşları görə bildik. Azərbaycanda 19 dəstəyə mənsub növlərin əksəriyyətinə, deməli biz burada həm qışlama dövründə, həm yuvalama dövründə rast gəlmək olar. Hal-hazırda deməli biz aparılan monitorinqlər dəniz ərazisində dəniz ördəklərinə, deməli qırmızı baş, qara kəkilli dəniz ördəyi, eyni zamanda yaşılbaş ördəyi müşahidə eləmək olar. Təbii coğrafi mövqeyinə görə unikal mənzərə və təbiət abidəsi sayılan, həm vizual görünüşünə görə də yerli və xarici turistlərin marağına səbəb olur. Çox təsir edicidir bura. Bilirsiniz nəyi valeh edir? Səssizliyi, inanılmaz təmiz, duzlu havası. Dalğaların səsi isə o qədər gözəldir ki, səsi heç nə boğmur. Burada toxunulmamış, çirklənməmiş təbiət var. Tamamilə təmiz yerdir. Çox maraqlıdır. 40 yaşım var, amma heç vaxt gəlməmişəm. Bugün uşağın adım idi, yəni maraqlı idi. Dünəmdə gətirin, yadında da qalsın. Xəzər dənizində min illər ərzində baş verən su səviyyəsinin tərəddüdlərinə baxmayaraq, şah dili burnunun reliefi dəyişmir, məcazi olaraq xəritənin sonu olaraq qalır. Ümumiyyətlə, şah dili istiqamətində olan dənizə nəzər salsaq, baxarıq ki, orada dənizin təmizliyi daha yüksəkdir. Bu baxımından da orada, yəni həm bu turistlərin orada çimərlikdən istifadə edib orada otellərdə qalması, şəhərin səs-küyündən nisbətən aralı, həm şəhərə yaxın, həm də səs-küyündən nisbətən aralı. Təbii ki, bu, orada turizm komplekslərinin yaradılması, bu həm Azərbaycan turizm üçün tövbə verəcək, eyni zamanda Azərbaycan iqtisadiyyatına mühüm tövbə verəcəkdir. Milli parkın ərazisində vəhşi təbiətin bütün komponentləri olduğu kimi saxlanılır. Ərazidə canavar, tülkü, çaqqal, dovşan, ceyran kimi heyvan fərdləri məskunlaşıb. Onların hərəkəti əsasən hava qaralandan sonra intensivləşir. Parkı ziyarət edən turistlərə təhlükə yaranmasın deyə, ziyarətçilərin girişi yay və qış rejimlərinə uyğun tənzimlənir. Bununla da həm şəhərdən uzaq, həm də şəhərə yaxın şah dilinə səyahətimiz yekunlaşır.